Bugün Başlıbel faciəsi ilə bağlı hesabatın təqdimatı olub. Regional İnsan Hüquqları və Media Mərkəzi İctimai Birliyinin sədri Xalid Kazımov təqdimat zamanı bildirib ki, Almaniyada cari ilin oktyabr ayında Başlıbel faciəsinin tanıdılması üçün tədbirlərin keçirilməsi nəzərdə tutulur. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin sədri Fərid Şəfiyev isə qeyd edib ki, Erməni diasporunun fəalları bu və ya digər formada Azərbaycana qarşı təbliğat xarakterli kampaniyalar təşkil edirlər. Diasporda olan o fəallar erməni fəalları, alimlər, jurnalistlər bu və digər formada Azərbaycana qarşı bu mübarizəni aparırlar və ona görə biz də bu öz işimizi davam etdirməliyik. Mütəmadi şəkildə bu 35 il ərzində Zəngəzurda, Yerevanda, Qarabağ bölgəsində, Qarabağın ətrafında Azərbaycana qarşı, azərbaycanlılara qarşı cinayətlər törədilmişdir. Fərid Şəfiyev onu da vurğulayıb ki, İspaniyada və Latviyada 1-ci Qarabağ müharibəsi barədə məlumatlandırma istiqamətində təşkil edilməsi nəzərdə tutulan tədbirlər ləğv olunub. Onun sözlərinə görə, qarşı tərəf ermənilərin hansısa təxribat törədə biləcəyini qeyd edib. Həmin ölkələrin aidiyyəti qurumları tədbir iştirakçılarının təhlükəsizliklərini təmin etməkdən imtina ediblər. Elmir Həsən, Aytən Sakitqızı, Vüsal Bayramov, APA TV.